çeçen oldu keder, güsse felaket sensiz. Her gece oldu keder, güsse felaket sensiz. Her nefes çektim hedef, gittim sağer sensiz. Her nefes çektim hedef, gittim o sağer sensiz. Senin çevreye resmine and içtim inan. Senin o çevreye resmine and içtim inan. Hicrine yandı canım, yok daha da Nizami Gəncəvi 1141-ci ildə Gəncə şəhərində anadan olmuşdur. Həmin dövrdə Gəncə şəhəri təkcə Azərbaycanın deyil, bütünlükdə yaxın şərqin mədəni mərkəzlərindən biri idi. Şərqlə qərbi birləşdirən böyük İpək yolunun üstündə yerləşən bu şəhərdə şərq və qərb mədəniyyətləri də qovuşurdu. Nizaminin əsərləri onun hər iki mədəniyyətə dərindən bələd olduğunu göstərir. Nizami gənc yaşlarından öz ana dilini dərindən bilməklə yanaşı, o dövrün elm dili olan ərəb və şeir dili olan fars dillərini mükəmməl öyrənmişdir. Şair ömrü boyu elmi biliklərə yiyələndiyindən dövrünün kamil bir aleminə çevrilmişdi. Buna görə də öz zamanəsində şairi həkim Nizami adlandırırdılar. Nizaminin xəmsəsinə daxil olan poemalarında müxtəlif elm sahələri ilə bağlı olan məlumatlar onun zəngin elmi dünya görüşündən xəbər verir. Nizami öz həyatı ilə bağlı faktları ilk dəfə Xosru və Şirin poemasında vermişdir. Əsərin sonunda Şirinin ölümünü təsvir edən şair vaxtsız vəfat etmiş həyat yoldaşı Afaqı xatırlayır. Əsərdən məlum olur ki, qıpçaq gözəl Afaqı Nizamiyə Dərbənd hökmdarı kəniz kimi göndərmiş. Şair isə onunla evlənmiş və ondan Məhəmməd adlı bir oğlanları olmuşdur. Nizami Xosrov və Şirin poemasını bitirdikdən Məhəmməd 7 yaşlı olduğunu, Leyli və Məzlum poemasında isə 14 yaşlı bir yeni yetmə, 7 gözəl poemasında isə artıq həyatda özünə peşə seçməyə hazırlaşan bir gənc olduğunu göstərir. Məhəmmədin sonrakı taleyi haqqında əlimizdə heç bir məlumat yoxdur. Nizami özü haqqında daha ətraflı məlumatı Leyli və Məcnun poemasında vermişdir. Şair əsərin əvvəllərində atası Zəki Məyyəd oğlunun, anası Raisa xanımın və dayısı Xacə Ömərin həyatdan getdiklərini dərin bir kədərlə bildirmişdir. Nizami Gəncəvi İskəndərnamə əsərinin sonunda qəhrəmanın ölümünü təsvir etdikdən sonra öz ölümünü də təsvir etmişdir. Həmin beytlərdən poema yazıldığı dövrdə şairin xəstə olduğunu və hər an ölümü gözlədiyi aydın olur. Lakin şair bundan sonra hələ 6 ildə yaşayaraq 1209-cu ildə
vefat etmiştir. Bu tarix Nizami'nin qəbirdaşı üzərində qeyd edilmişdir. Müqəddəs dəsti xəttinlə yazılmış gözəl qəzəlin müqabilində əmirin bu kənizi töhfə göndərib sənə. Mütəşəkkirəm, ömrü uzun olsun əmirin. Amma mənə kəniz gərək deyil. Qaytar apar onu. Bu qıfşaq qızına naməhrəməli toxunmayıb. Ya şeyx, sənə layiq olmasaydı əmirim göndərməzdi onu. Sözümü dedim, kəniz gərəyim deyil. Qaytarma məni sahibim. Bu yolu qurtuluş diləyi ilə gəlmişəm. Rəhmsiz olma. Qorxma, çirkin deyiləm. Əsirlikdə örtüblər üzümü. Appaqdır adım. Sən afaqdi. Savadım var. Sənin divanını oxumuşam. Qəzəllərində ürəyini görmüşəm. Niqabımı açsan da, açmasan da qulluğunda duracağım son nəfəsimə qədər. Ruhu gözəl olanın zahiri də gözəl olmalıdır hökmən. Azadlıq bəxş elədim sənə. Ay üzrü nicarım, kimə mehman olacaqsan? Bir söylə, kimin şəninə çaya alacaqsan? Şahlıq çətiri var başın üstündə bu axşam. Əmbər çətirinlə kimə sultan olacaqsan? Şəkər demərəm mən sənə, ondan da şirinsən. Dilbər, necə bir bəxtəvərə can olacaqsan? Zülmət gecə, sən nurlu bir çıraq, bəd gözə gəlmə. Ey abi həyat, sən kimə canan olacaqsan? Getdin necə bəs tab etsin Hicrə Nizami? O xəstə ikən, sən kimə dərman olacaqsan? Nizami 30 il ərzində 5 poema yazmışdı. Sonradan bu poemalar Xəmsə adı altında birləşdirilmişdir. Onun ilk iri həcmli əsəri olan Sirlər Xəzinəsi, Məxzən və Əsrar poemasını Ərzincan hakimi Fəxrəddin Bəhram Şaha həsr etmişdir. Poemanın vahid baş qəhrəmanı və vahid süjet xətti yoxdur. Əsərin əsas mətni müxtəlif ictimai fəlsəfi dini problemlərə həsr edilmiş 20 məqalə və bu problemlərin əyani təsvirini verən 20 mənzum hekayətdən ibarətdir. Şair əvvəlcə hər bir məqalətdə problemlərin qoyuluşunu verir, sonra isə ona uyğun ibrətamiz, nəsihətamiz məzmunlu bir hekayət təqdim edir. Məqalət və hekayətlərdə insan və onun mənəvi təmizliyi, onu şər işlərdən uzaqlaşdırıb, kamil şəxsiyyətə çevirmək, ictimai ədalət, hökmdarları xalqla ədalətli rəftara çağırış əsas məsələlərdən. Adəmin yaradılması haqqında adlı birinci məqalətdə şair mötəbər qaynaqlardan istifadə yolu ilə Tanrının insanı yalnız xeyir işlər, xoş əməllər üçün yaratdığını ön plana çəkmişdir. Həmin məqalətlə bağlı verilmiş hekayətdə isə müəllif bir padşahın simasında pis əməllərdən uzaqlaşmağın heç vaxt gec olmadığını, insanın ömrü boyu daxilən təmizlənməsinin vacibliyini göstərmişdir. Poemadakı ədalətli Nuşirəvan və vəzirin hekayəsi, Sultan Səncər və Qarı hekayəsi kimi hekayətlərdə isə Nizami zəmanəsinin hökmdarlarına nəsihət yolu ilə ədalətli olmağa tabiliklərini. Mən bilirdim ki, səndən başqa bir kimsə çıxmayacaq peşvasına. Kimə gərəkdir düşkün şair? Qədəmin xoş olsun, Ustad Xaqani. Heç güman eləməzdim belə görüşəcəyik. Yol ayırcında. Hər şey yaradanın əlindədir. Müsibətlərin barədə çox baş ağrısı vermək istəmirəm sənə. Bir onu deyim ki, oturduğum zindanla bu dünyanın arasında heç fərq görmürəm.
Hökmüdarın kılıncı şimşek gibi başımızın üzerinde oynayırsa, eğer ürey mehbestedirse, cismen azadlığın mənası var mı? Bilmiyorum. Şairə azadlığı ancaq şair özü verə bilər. Antun rayonu Nabut kənd kənd tam orta məktəbinin 11 asrı şair Hüseynov İnsaf. Gecə xəlvətcə bizə sevgili yad gəlmişdir. Gecə xəlvətcə bizə sevgili yad gəlmişdir. Bizə aydan da gözəl nazlı nikahı gəlmişdir. Tərəxim gül yanağından bulu örtmüşdü ayı. Ama düşmən mi qoldu, könlü bir bağır gəlmişdi. Ona mən göz yetirib xəlvəti baxdım, baxdım. Ofçunun avlağına körpə şikar gəlmişdi. Uyuyub hər ikimiz rahat olub bir yatdım. Bəxtimin bahçasına külü bağır gəlmişdi. Dedi getmək dəmidir, söylə nə istəyirsən yar. İstedim ondan bir bağır gelmiş idi. Ağlayıp getdi o yar, gözyaşı yandırdı məni. Odlara yandı dilim, sanki şərar gelmiş idi. Ey Nizami dedi, birden ayrılıp gördüm o yox. Demir yağdı bizə, çeşmahmar gelmiş idi. Nizami'nin ikinci epik əsəri olan Xosru və Şirin təkcə onun yaradıcılığına deyil, eləcə də Azərbaycan ədəbiyyatında vahid sujet xəttinə və vahid baş qəhrəmanlara malik olan ilk poema hesab olunur. Poema Atabəy hökmdarı Məhəmməd Cahan Pəhləvanın sifariş əsasında yazılmışdır. Xosru və Şirin poemasının əsas ideyasını saf məhəbbətin tərənnümü təşkil edir. Nizami bu əsərlə insanın mənəvi, əxlaqi təkamülündə məhəbbətin böyük tərbiyəvi rolu olduğunu göstərmişdir. Şair bu poemasında məhəbbət və dövləti idarə etmə məsələləri ilə yanaşı, məhz bu yolu cəmiyyət üçün çox önəmli olan bir dərin elmi fəlsəfi müdriklə həll etmişdir. Poemanın əsas sujet xəttini Sasani Şahzadəsi Xosru Pərviz ilə Azərbaycan Türk Şahzadəsi Şirin arasında baş verən məhəbbət macərası təşkil edir. Nizami Azərbaycan gözəli Şirinin mənəvi təsiri altında yüngül xarakterli insan keyfiyyətləri ilə o qədər seçilməyən Xosrovun kamil bir şəxsiyyətə çevrilməsinin təsvirindən açıq aşkar milli qürur hissi keçir. Ancaq bu tərbiyyə prosesi Şirinə asanlıqla başa gəlir. O, bir çox sınaqlardan, sarsıntılardan uğurlu çıxır, bütün əzablara səbirlə dözür və nəticədə qarşıya qoyduğu ünlü məqsədə nail olur. Nizami bu poemasında Xosrovla Şirin simasında İran və Türk əxlaqını qarşılaşdıraraq bir Azərbaycan türkü kimi üstünlüyü Türk əxlaqına verilmiş olur. Şirin, Nizami'nin sevə-sevə təsvir və tərənnüm etdiyi ilk idi qadın obrazıdır. Bu əsərdə Fərhad obrazına da rast gəlinir. Fərhad bir fədakar aşiq, böyük bir əxlaq mücəssiməsi olaraq ən böyük məhəbbətə layiqdir. O, şirinsiz həyatı qəbul etmir, ölümü seçir. Xosrovla dəyişmədə üstünlüyü ona vermək Nizami mənən hökmdarın yox, eşq və sənət adamının tərəfində olduğunu görür. Bilməm nə tövhəm, mən qulu sultanə göndərim. Layiq deyil ki, canımı canana göndərim. Ey dost, istədim eləyim bəxş köllümü, etdim həyə ki, zirəni cirmanə göndərim. Ey hazə, məsləhət elə Allah rızasına, murəm nə tövhə söylə Süleymanə göndərim. Yoxdur mətayimiz ki, ola yarə layiqi, dərviş ikən nə həzrəti sultanə göndəriyim. Yanmış sinəmdə yoxdur birər arpa danəsi, viranədir bu kənd, ona mən nə göndəriyim. Bayram yetişdi, xəstə bu canımla bir deyin,
bilmem ne qurban ol şahe qurbana göndərim. Yoxdur Nizami, yaxşı əməl səndə heç səba, yaxşı əməl deyə nəyimiz anə göndərim. Nizaminin qədim ərəb məhəbbət əfsanəsi əsasında yazdığı Leyli və Məcnun poemasının da əsas ideyasını saf məhəbbət təşkil edir. Şair bu əsəri Şirvanşah Axistanın sifarişi ilə qələmə almışdır. Nizami bu poemada şəxsiyyət azadlığı məsələsini qoyaraq, fərdlə cəmiyyət, valideynlə övlad, insanla təbiət arasında olan problemlərə diqqət çəkmişdir. Əsərin baş qəhrəmanı Qeys, nağıllarda olduğu kimi, çoxlu nəzir niyazdan sonra dünyaya gəlmişdir. O, varlı bir qəbilə başçısının oğludur, öz ağlı və gözəlliyi ilə taytuşlarından seçilir. Artıq bir şəxsiyyət kimi formalaşan Qeys, cəmiyyətdəki şərtliklərə əməl etmək istəmir, Leyliyə qarşı olan məhəbbətini açıq-aşkar ifadə edir. Yaşadığı cəmiyyət şəxsiyyətin bu azadlığını qəbul etmədiyindən onu Məcnun, yəni dəli adlandırırlar. Məcnun da onun şəxsiyyət azadlığını qəbul etmək istəməyən cəmiyyətə etiraz əlaməti olaraq insanlardan uzaqlaşır, çöllərə düşür, riyakarlıq və ikiyüzlüyün nə olduğunu bilməyən təbiətin qoynuna sığınır. Bu azadlığı cəmiyyətdə deyil, təbiətdə də. Əsərin ikinci qəhrəmanı olan Leyli də Məcnun kimi azad düşüncə tərəfdarıdır. O da Məcnunu ürəkdən sevir. Poemada Leyli kimi digər qadın obrazlarının təsvirində Nizami öz türklüyünü biruzə verir, onları ərəb keyimli türk adlandırır. Poema əfsanənin özündə olduğu kimi faciə ilə nəticələrini sevgililər bir-birinə qovuşmadan ölürlər. Hüsnün gözəl ayətləri, ey sevgili canam, olmuş bütün aləmdə sənin şənlə şayan, gəl eylə inayət, mənə ver bu sələbindən, çünki gözəlim bu səsidir aşıq ehsan. Sordum ki, könül hardadır, aldım bu cavabı, heç sorma, tapılmaz onu axtarsa da insan. Rəhm eylə deyib, sel kimi göz yaşımı töçdüm, kim qanım ilə əl yuma, ey afəti dövrəm. İnsafın əgər varsa, açıqdır. Bu Nizami səninlə necə rəftar eyləsin, ey mahitəbam? Nizami Xosrov və Şirin poeması kimi 7 gözəl əsərinin mövzusunu da Firdovsinin Şahnamə əsərini götürmüşdür. Poemanın baş qəhrəmanı 5-ci yüzillikdə hökmdarlıq etmiş Sasani şahı Bəhram Kürdür. Nizami 7 gözəl poemasının başlanacında təzad yaradaraq Bəhram Gürün ədalətini təsvir etməzdən öncə onun atası Yəzdəgirdin zülmünü və zorakılığını göstərir. Beləliklə, şair Bəhram Gürün ədalətini Yəzdəgirdin zülmü fonunda daha parlaq göstərməyə nail olmuşdur. Poemanın süjet xətti iki hissəyə bölünür. Birinci hissədə Bəhram Gürün həyat və fəaliyyəti, ikinci hissədə isə onun 7 sarayda 7 ölkədən gətirilmiş kasadə qızların nağıllarından qulaq asması təsvir edilir. Nizami poemanın birinci hissəsində olduğu kimi, ikinci hissəsində də ictimai problemləri insan talihlərini diqqət mərkəzinə çəkərək maraqlı bir təzad yaratmışdır. Şair 7 şahzadə qızın şirin nağılları ilə 7 dustağın sərt həyat həqiqətlərini əks etdirən hekayələrini qarşılaşdıraraq, günlərini kef məclislərinə keçirib, rəiyyətin dərdlərindən xəbərdar olmayan hökmdarları tənqid etmişdir. Xosrov və Şirin də olduğu kimi bu poemada da öz ağlı, hazır cavablığı, cəsurluğu ilə seçilən türk qızı Şahın kənizi Fitnə Sasani hökmdarı Bəhram Gürə dəst verir, onun bir insan kimi kamilləşməsinə nail olur. O şaha sübut edir ki, insan məşq və vərdişlə hər şeyə qadir ola bilər. Sonda Bəhram Gürün öz səhvini etiraf etməsi, ondan üzr istəməsi və fitnə ilə qanuni nigaha girməsi türk qızının mənəvi əxlaqi qələbəsi kimi səslənir. Sağaltı rayonu İkram Ağayvadın Abadkən Tam Orta Məktəbinin 9-cu sinif şagirdi Heydar Əliyevla Nizami Gəncəvinin rübailəri. Yəmən Sultanının baxdım qəbrinə, bir kəfən çıxarıb o verdi mənə. Dedi ki, gülməsən səxavətimə, dünyadan köçərkən bu çatıb mənə. Dedim bu qəlbimə gəl qanudurma, bir busə lütf eylə uzaqda durma. Nə etsə yaxşıdır gəlib yaxına,
göstərib rəbbini, dedi əl vurma. Ədalət həmişə zəfər gətirər, zülm isə aləmə zərər gətirər. Səxavət pərdələr çəkər ey müstə, ümmətsə adama hünər gətirər. Ömür vəfasızdır gülüm insana, yaxşılıq tohumu sənə çər yana. Bu dünyada heç kəs qalmayacaqdır, bari vəfalı ol öz dostlarına. Şadıq ki, qəm ilə yar olmuşuq biz. Qan oldu könlümüz hər ləhsə sənsiz, odlu ah çəkmədən sıldaq atmadıq, yaşsız yumayıb bu gözlərimiz. İskəndərnamə poeması Nizaminin 30 illik elmi və bədii yaradıcılıq axtarışlarının məntiqi yekunu kimi diqqəti cəlb edir. Şair bu əsəri 1203-cü ildə tamamlamışdır. İskəndərnamə poeması iki hissədən, Şərəfnamə və İqbalnamədən ibarət olub, Xəmsənin son həlqəsini təşkil edir. Şərəfnamədə İskəndərin hökmdarlığı və sərkərdəliyi, İqbalnamədə isə onun alimlik və peyğəmbərliyə çatması öz əksini tapmışdır. Nizami müxtəlif tarixi qaynaqlardan, fəlsəfi, elmi və bədii mənbələrdən topladığı materialları böyük bir sənətkarlıqla birləşdirərək öz poetik qayəsinə cavab verəcək bir əsər yaratmışdır. Əvvəlki poemalarında olduğu kimi, bu əsərində də Nizami tarixi materiala yalnız zahiri qabıq kimi yanaşmış, onun köməyi ilə özünü düşündürən problemləri həll etməyə, insanlara doğru yolu göstərməyə çalışmışdır. Şair bu məqsədini açıqlayaraq poemanın əvvəlində yazırdı. Hansı bir pərdədə doğru söz gördüm, o sözün telini şeirimlə vurdum. Şeirimdən açsaydım bəzəkli donu, azacıq zəhmətlə yazsaydım onu. Bu böyük Fatihin sərgüzəştindən bir vərək yazmaqla bitirərdim mən. Poemada qoyulmuş əbədi bəşəri problemlər, yaradılmış monumental obrazlar, bu əsərin əbədi yaşayacağına və baş qəhrəmanın amal və arzularının da onu əbədi yaşadacağına zəmanət vermiş olur. Əsər hər iki hissəsi ənənəvi girişlə başlayır, Şərəfnamədə süjet xətti daha bitkin xarakterə malikdir. Vahid məqsəd ətrafında İskəndərin zülm və zorakılığa qarşı olan xalqları xilas etmək missiyası ətrafında birləşir. İkinci hissədə İqbalnamənin isə daha mozaik səziyyə daşıyır. Poemada əsas hadisələr İskəndərin ətrafında cərəyan edir. Birinci hissədə əsas hadisələr İskəndərin doğulması və təlim almasının təsviri ilə başlayır, onun fatihli yürüşlərini əks etdirir. İkinci hissə olan İqbalnamə, bəzən Xirədnamə də adlandırılır. Burada əvvəlcə İskəndər haqqında müxtəlif rəvayətlər onun dəllək və çobanla əhvalatı təsvir edir. Birinci saxlanır varsa da suda, artıq İskəndər dərd verir o da. İndi tək sözlər seç, az danmış, az din, oy az sözlərinlə dünya bəzənsin. Az sözün indi tək mənasız olmaz, çox sözün çərpiz tək qiyməti olmaz. Əsli təmiz olan saf mirvarilər suya və torpağa minbəzək qurar. Mədənlə dolsa da hər bir xəzinə, hər kiçik zərrəsi dərməndir yenə. Ürəyi oxşayan bir dəstə çiçək, yüz xırman otundan yaxşıdır dirçək. Yüz ulduz yansa da göylərdə inan, bir günə baş əmək xoşdur onlardan. Göydə parlasa da nə qədər ulduz, günəşdir nur verən alimə yalnız. Qızım, bir içim su verməzsən. Baş üstə, baba. Gülüm sensiz, ah yarım sensiz, ah canım sensiz, ah gülüm sensiz.
canım sensiz. Ah, gül.